Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün 5'ten çok uşağı olduğuna göre sosyal muavinet alan kadınların sayı 2510, uşağların sayı ise 10.517 nəfərdir. Bu barədə Modernaz'ın sorğusuna cavab olarak Dövlət Sosial Müdafiə Fondundan bildirilib. Rəsmi məlumata görə 3 və daha çox uşaq dünyaya gətirərək onları 8 yaşına dək tərbiyə etmiş, 57 yaşına çatmış güzəşli şərtlərlə yaşa görə sosial müavinət alan qadınların sayı 67.084 nəfərdir. 5 və daha çox uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş qadınlara güzəşli şərtlərlə yaşa görə sosial müavinət təyin edilmiş qadınların sayı isə 3815 nəfər təşkil edir. Qeyd edək ki, 5-dən çox uşağı olan müavinət almaq hüququ Azərbaycan Respublikasının vətəndaşları, Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə başqa hal nəzərdə tutulmamışdırsa, ölkə ərazisində daimi yaşayan vətəndaşlığı olmayan şəxslər və əcnəbilərə verilir. 5-dən çox uşaq doğub tərbiyə edən qadınlara uşaqların sağ olması şərti ilə bu hüququn yaranmasına səbəb olmuş uşağı 1 yaşına çatdıqda hər uşağa görə aylık 70 manat ödənilir. Müavinət uşağın 18 yaşı tamam olan ayın sonuna dək verilir. Sosial müavinətin təyin olunması üçün şəxs müavinət almaq hüququ yarandıqdan sonra yaşayış yeri üzrə Dövlət Sosial Müdafiə Fondunun struktur bölməsinə, dost mərkəzinə və ya şəhid ailələri üzvlərinin müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların və əlilliyi müəyyən edilmiş şəxslərin müraciətləri üzrə vahid əlaqələndirmə mərkəzlərinə müraciət edə bilər. Qeyd edək ki, bir neçə gün əvvəl Gəncədə üçəm qız dünyaya gətirən Günel Məmmədova da çoxuşaqlı ana müavinəti alacaq.